mal heyvan suyun içində gev təpənin belindən gətirmişik malımızı, heyvanımızı. Səhər üçün hamısı toğuq cücə meşədən çıxıbdı. 3 gündür uşaqlar öydə yatmır. Lil batıb. Aramsız yağan yağışlar və sel Şəkinin Əlican çayı ətrafında yerləşən Cəyirli kəndində fəsadlara səbəb olub. Belə ki, dərələrdən gələn yağış suları kənddə əksər həyətlərə, zirzəmilərə və yaşayış evlərinə dolaraq sakinlərə ciddi ziyan vurub. Təbii fəlakət olubdu, su gəldi, heç kimdə yardım eləmir. Çıxdıq evdən təxliyə olduq, qaçdıq, heç nəyimizi götürə bilmədik. Hər şeyimizi evdən elə uşağımızı götürüb, bir aylıq uşağımı götürüb, iki yaş uşağımı götürüb, qaçdım anam atamı. Evdə nə paltar götürə bilmədik, nə mitil götürə bilmədik, hər şeyimiz batdı. Sağ olsun qonşular gəldilər, gəlinlər təmizlədilər indi. Amma mitil zat hamısı suyun içindədir. Harada gecəliyisiniz? Qonşularda, qızım ilə getmişik, bunun da yoldaşı gəlində atası evində. Mitil sudur, harda yataq? Fövqəldə hallara xəbər verilib ki, icra nümayəndəliyi gəlib baxır, keçirib, fövqəldə Şəki region gəlib baxıb. Biz evdə, mən burada tək yaşayıram, ailəm rəhmətə gedib, qızımı köçürmüşəm, nəvələrim var, indi gəlirlər, gedirlər, qalırıq. İndi Allah rəhmət uşaq yaxşı evdə heç kim olmuyor. Fövqəldə Hallar Nazirinin işçiləri komissiya gəlib baxıb yerində, fotolar çəkilib, videolar çəkilibdir, aidiyyatı qurumlara göndərilibdir. Yəni ki, yaxın vaxtlarda nəticəsi olasıdır. 120-dən çox evə, həyətə sel dolub, 5 kilometrdən çox kənd arası yollar dağılıb, 50-60-a yaxın tövlə dağılıb, 500-dən çox quş məhv olubdur, bir 10-a yaxın xırdabunuzlu heyvan məhv olubdur. Bəzi ailələr var ki, evini tamamilə evinə su dolub, lil dolub və onların yəni, yaşamağa yerləri yoxdur. Həmin ailələrlə bağlanan seçkilər görülürmü? Bəli, indi fakt ki gəlib baxılıbdır. İndi yaxın qohumlar olan bir iki çaylə var idi belə. Yaxın qohumların evinə köçürülübdü. Təmizlənmə işləri gedir. Yaxın vaxtı qayıdacaqlar öz evlərinə. Ya onlarda elə bir ciddi problem yoxdur. Ev üstümə təhlükəsi yoxdur.